Qax rayonunun Ağçay kəndi yaxınlığında dağlıq meşəli ərazidə itkin düşən şəxsin kimliyi məlum olub. Həmin şəxs İllisu kənd sakini 1993-cü il təvəllüdlü Rəhman Sədrəddin oğlu Kamallıdır. O, il ayının 23-də rayonun Sarbaş kənd sakini Ramazan adlı çoban tərəfindən həmin kənd yaxınlığında Alagöz yaylağında fermada işləmək üçün aparılıb. Həmin gündən etibarən onun itkin düşdüyü ehtimal edilir. Hazırda Fövqəladə Hallar Nazirliyinin Şimal Qərb Regional Mərkəzinin xilas etmə qüvvələri axtarış xilas etmə işlərinin aparılması üçün əraziyə cəlb olunub. Aidiyyatı dövlət qurumları məlumatlandırılıb. Hazırda axtarış xilas etmə işləri həyata keçirilir.